26-cı Beynəlxalq Xəzər Net və Qaz sərgisində 34 ölkədən 290 şirkət iştirak edəcək. Bunu ITK Kaspianın baş direktoru Fərid Məmmədov deyib. Onun sözlərinə görə iştirakçıların 24%-i ilk dəfədir sərgidə iştirak edir. Onların əksəriyyəti yerli şirkətlərdir. Bu il sərginin 29 sponsor var. Sərgiyə maraq ildən ilə artır. Deputatlar arasında Çin, Rusiya, Almanya şirkətləri də yer alıb. Onlar öz milli pavilyonları ilə təmsil olunacaqlar. Stendlərdə neft, qaz avadanlıqları, sistem xidmətləri, innovativ avadanlıqlar sərgilənəcək. Fərid Məmmədov deyib ki, sərgi yeni texnologiyalarla tanış olmaq üçün və işgüzar əlaqələr qurmaq üçün olduqca önəmlidir. Tədbirdə o da qeyd olunub ki, bu il konfransın əsas yeniliyi konfransın mobil əlavəsinin işə düşməsi ilə bağlıdır. Bu mobil əlavə vasitəsilə spikerlərə sual vermək mümkün olacaq. Bundan başqa sərgidə SOCAR-ın yeni layihəsi təqdim olunacaq. Bu süni intellekt Aliyyə layihəsidir. Bildirib ki, 29 may 1 iyun tarixlərində Bakı Expo mərkəzində Xəzəryanı regionun energetika sektoru üzrə ən irmiqyaslı tədbiri 26-cı Beynəlxalq Xəzər Neft və Qaz sərgisi keçiriləcək. Tanınmış beynəlxalq platforma və regionda neft-qaz sənayesinin əsas tədbiri olan Xəzər Neft və Qaz sərgisi hər il Xəzər regionunun əsas neft-qaz layihələrini müzakirə etmək və enerji təhlükəsizliyini təmin etmək üçün ən yüksək səviyyəli rəhbərləri bir araya gətirir. İnam Acıyev, Orxan Elxanlı, Cabir Məmmədov, Səstəvə. Mənim maraqlıdır ki, yerli biznesin